olan borcumun da borç olmuşsun. Bu Aydın kardeşimin hayatında uzak yanı. Allah da ondan arzu edirəm ki, hamının hayatında uzak yanısın. Deyir Aysa, her budakta bir yuva var. Sındırmayın budakları. Ocak varsa el oda var. Aleyküm salam. Bu həmişə uzak yanısın Azərbaycan torpaqlarında. Bu ocağın işinden toplaşan, bu ocağdan od götürüp aile hayatı kuran bəyimizle gəlmənizi ateşli salamlayıp təbrik edirəm. Bu gün müəssisən məhəbbətdən yoğurdan İsmail ilə Dubaya gəlməyimizi bu gün bu məclisdə Azərbaycan ailəsinin təməl olunur. Bəyimizlə, gəlməyimizlə, ürəkdən təbrik edirəm. Bir ay İsmail, çıl-çılaqla bəzədilib toyunuz, nur çiləni torpağına daşınan, bir quyudan alınıb qısulunuz, sağ əliniz, sevənlərin başına, qədir qiymət, bilənlərin başına. Çiçək kimi bəzəksiniz həyata. Çətin bir də ay İsmail, ötən günlər qayıran. Darıxmayın, xanım ana, bəy ata. Sağ əliniz. Anaların başına, sağ əliniz. Ataların başına. Nur tökülür, tala fili yüzündən. Alov yağır, əmi, dayı gözündən. Sevincindən ifadə getir özündən. Sağ əliniz, subayların başına. Sağ əliniz, qədim kimi, qədimlərin başına. Gör bu toyda etsə həmin dayı var. Bu dünyada hərənin öz payı var. Hələ necə qardaş bazı toyu var. Sağ əlimiz qardaşların başına. Sağ əlimiz sevənlərin başına. Yarəb, göndər qulların körpə qalasın. Sevindir onların ata anasın. Eşit insanlar xeyir bulasın. Mən sana açıram öz əllərimi. Xoşbaxt etsən bizim bəyimiz nəyin kəndimizi. Əzizim haraylar. Əzizim haraylar. Yar yarını haraylar. Sizdən ay bəyimiz ibrət götürsün. Bizim bütün subaylar. Bir ay subaylar. Qovuşanda yar yaram. Bir ay subaylar. Qovuşanda yar yaram. Ürəklər dönər dağa. Allah deyirlər deyirsin. Sizler bir ildən sonra. Budur hamının niyyəti. Xoşbaxt olsun bəlgəlinin. Toy günün əziyyətin çəkməyə adət eləyək. İsmail qabirindir məhəbbətin ürünü ibarədir. Onca deyirəm məhəbbətin. Vay gözəl İsmail. Dədə Bəhmən yazır ki, Dədə Bəhmən yazır ki, necə gəlir evə bilməz. Sevdiyini kim almasa. Balasını sevə bilməz. Sevdiyinə kim almaz, balasını sevə bilməz, sevdiyini kim almasa, sevdiyinə kim gelməsə. Həyat ona qiyamətdir, zəhər verən ziyafətdir, gələcəyi fəlakətdir, sevdiyinə kim getməsə, sevdiyini kim almasa. İsmail deyir, gəncliyin sevgisi yazdır, yazar gənclik yaraşır, yazın eşqi ilə coşan gənclərə gürültür bir alqış yaraşır. Yaradan bəxt eləsin, hamıya təxt eləsin. Bizim bəylə gəlini Allah özü xoşbaxt eləsin. Altyazı M.K.